Hamıya salam, necəsiz? Ümid edirəm ki, külək mane olmur bizə və bu günləri mən sizə əslində çox maraqlı bir video çəkirəm. Ə, Dilimdə dolaşır. Nəsə bu günləri mənim əslində uğurlu başlamayıb. Çox qəribə bir gündür. Mən bu günləri əslində işdən korporativə gəlmişəm və mən çaşıb 1 saat əvvəldən gəlmişəm, amma bu məkan o qədər qəşəng idi ki, mən düşündüm ki, sizin üçün burada çox vacib, çoxdan da çəkmək istədiyim bir video var. Onu çəkim. Bu videonun mövzusu nədir soruşsanız, bu videonun mövzusu əslində 25 yaş haqqındadır. Belə qəribə bir şeydir, hansı haqqında ki, heç kim danışmır. Bizim ölkədə vəbşə heç kim bunun haqqında danışmır. Amma mən sizə bunun haqqında danışmaq istəyirəm, çünki siz ümumiyyətcə mənim bütün bu böyümə etaplarımdan keçməyimin şahidi olmusunuz. Mənim izləyicilərim YouTube-da əsasən, Instagram, çünki istər-istəməz Instagram yalnız foto, hal-hazırda Reels formatı inkişaf etsə də, amma əsasən bu foto bir kontentdir, hansı ki, tam olaraq səni kəsb etmir. Əslində oradan da izləyəndə mənim necə dəyişdiyimi, böyüdüyümü görə bilərsiniz. Yəni orada adi foto çəkilişlərindən, mənim xarici görünüşümdən, mənim saç rəngimdən tutmuş geyim tərzimə kimi mənim necə böyüməyimi göstərir belə. Amma mənim bu yer xoşuma gəlmir. Bəlkə başqa bir yerdə oturum mən. Burada bir mənfi var ki, mən yerdə otura bilmərəm, yoxsa mən burada görün nə qəşəngdir bura. Yoxsa mən yerdə oturub çəkərdim sizə, prosta bura yaşdır. Gəlin danışaq ki, bu mövzu nədir? Ümumiyyətcə mən bu videonu istəyərdim bir neçə etapa bölüm, hansında ki sən dəyişirsən və fərqlənirsən. Müəyyən yaş dövründən bu yana tamamilə başqa insana çevrilməyə başlayırsan. Birinci etapı mən uşaqlığı nəzərdə tutaram ki, bu bizim hardasa, yəni doğulduğumuzdan 12 yaşa kimi dövrü nəzərdə tuta bilərəm. Buna mən elə uşaqlıq adlandıraram ki, harda ki sən hələ çox cavansan, hələ çox balacasan, tam olaraq bu həyatı qavramırsan. Uşaqlıq dövründə sən həqiqətən də heç nə başa düşmürsən, tam olaraq bilmirsən ki, nə baş verir, bu həyatı qavramırsan. Ümumiyyətcə evdə belə baş verən bəzi şeylər sənə belə qəribə bir şey kimi gəlir, çünki sən tam olaraq anlamırsan və sənə heç kim heç nəyin hesabatını, heç nəyin nə olduğunu demir. Və sən ciddən heç nə anlamırsan. Başa düşürsən ki, bu o deyil də, yəni nəsə o deyil, nəsə fərqlidir. Yəni prosta sən öz uşaqlığı yaşayırsan və sən heç nə haqqında fikirləşmirsən. Əlbəttə ki, bu ailədən də gəlir, ailə tərbiyəsindən də irəli gəlir. Mən uşaqlıq dövrümdə çox aktiv, çox mehriban, çox həvəsli, belə bir uşaq olmuşam. Mən həmişə hansısa bir kreativ bir şeylə məşğul olmağı xoşlamış bir uşaq növü olmuşam. Hansı uşaqlar ki, heç nə rəsm çəksin, tullanıb düşsün, oynasın, nəsə eləsin. Elə bir uşaq olmamışam ki, mən bütün günü uzanım ya da bütün günü nə bilim nəyəsə baxım. Həm də ki, mənim bu yaş kateqoriyamda olan adamlar, yəni 2000-lər, mən 2000-ci ildənəm və mənim hal-hazırda 25 yaşım var və elə bil ki, bu dövrün adamları, hansılar ki, bu keçid dövrünü yaşayıblar, yəni bu smartfonlar, bu internet erasına keçid dövrü. Yəni mən uşaq olanda bizdə internet, belə şeylər heç inkişaf etməmişdi. Bəlkə xaricdə inkişaf etməyə də var idi bu, amma bizdə o yox idi. Yəni Azərbaycanda bu heç inkişaf etməmişdi. İnternet çox redki bir yerlərdə, xüsusi internet klublar var idi, harda ki sən gedib internetdən, Google-dan nəsə axtara bilərsən ya da mənim internetlə tanışlığım, yəni ilk dəfə informatika dərsində biz kompüter otaqlarına gələndə həmin kompüterdə olan internetlə olmuşdu. Həmin Google-dan. Mənim ilk Google-ım sizə demək istəyirəm, bilirsiniz hansı Google-dan idi? Hansı ki bu rəngbərəng hərfli, belə faktorlu hərflər və axtarış verəndə o hərfi uzanan Google idi. Yəni mən o qədər qocayam da millət, o nəzərinizə çatdırmaq istəyirəm. Yəni bu keçid dövrü çox fərqli və maraqlı bir dövrdür. Çünki sən həm normal bu uşaqlıq yaşamısan, düşmüsən həyətdə, tullanıb oynamısan, ətraf yığmısan, fiziki olaraq inkişaf etmisən. Niyə görə hal-hazırda valideynlər öz uşaqlarını hansı idmana qoyurlar, xüsusi idmanlara, xüsusi yerlərə qoyurlar ki, onlar getsinlər, orada inkişaf etsinlər, qaçsınlar, tullansınlar. Bizim buna ehtiyacımız yox idi. Biz prosta qaçırdıq, tullanırdıq, oynayırdıq və beyin də ona uyğun olaraq inkişaf eləyirdi. Mən çox belə saf, mehriban, xoş niyyətli belə bir insan olmuşam və
insanlarda heç vaxt pis bir şey axtarmamışam. Halbuki mənim ətrafımda çox pis insanlar olub uşaqlıqda, yəni elə podruqalarım olub ki, mənim paltarımı oğurlayıb, mənim şəxsi günlüyümü oxuyub, mənim hələ də həmin günlüyüm qalır. Qısati 6 yaşımda yazdığım günlük hələ də məndədir. Qısası uşaqlıq harda ki sən heç bir gələcək haqqında, heç bir şey haqqında narahat olmursan və sənin müəyyən bir azadlığın var, hansını ki sən yerinə yetirirsən. Mənim valideynlərim, yəni mənim anam heç vaxtı məni incitməyib, məni oynamamağa qoymayıb ki, yox bütün günü otur, həmin dərs oxu. Belə olmayıb. O müəyyən, yəni dərs oxuyandan sonra mən gedib rahat əylənə bilirdim. Yəni bu normal idi. Mən heç bir xüsusi şeylərlə məşğul olmağa, nə bilim krujoklara falan qoymayıb. Birincisi buna pul yox idi. İkincisi də buna ehtiyac yox idi. Çünki mən onsuz da maraqlanırdım hər şeylə. Yeganə mən nəyə görə məyus oluram ki, mən uşaqlıqda bunu anama demədim və anamı məcbur eləmədim. Çox vaxtı analar elə bil ki, o qədər, yəni mənim anamın şəxsən o qədər dərdi var idi ki, hələ üstəlik fikirləşsin ki, görə mənim uşağım nə istəyir ki, yəni bu baza ehtiyaclardan başqa da mənim hansı dasuq deyirlər də, elə bil ki, mənim maraqlandığım bir şeylə məşğul olmağımla bağlı fikirləşməyə onun vaxtı və gücü yox idi. Mənim yeganə səhvim, hansı haqqında ki, mən düşünürəm ki, kaş mən o vaxt eləyərdim, bu mən özümü rəsmə gərək yazdırardım. Yəni rəsmlə məşğul olmağı professional formada başlayardım. Çünki mənim bununla bağlı talantım var. Mən gözəl rəsm çəkirəm, rəngləri hiss eləyirəm. Bunu siz mənim YouTube videolarımdan, Instagram postlarımdan hiss eləyə bilərsiniz. Nəsə çəkim, illüstrasiya edim. Bu mənə xoş idi. Bəlkə də mən indi dizayner ya da illüstrator olmuş olardım. Amma indiki mənim sahəm də mənə xoşdur, çünki mən marketoloqam. Mən elə demək olar ki, dizayn bunların hamısı marketinqdə var və mən hal-hazırda da hardasa bunlarla məşğul oluram. Reels çəkməkdir, video çəkmək, content yaratmaq, content creation-la məşğul olmaq bu xoşdur mənə. Mən bunu sevirəm. Həqiqətən də öz işimi, öz peşəmi xoşlayıram və ondan heç cür narazı deyiləm. Uşaqlıq hissəsini belə yekunlaşdıra bilərəm. Prinsipi bunun haqqında çox da böyük danışmaq istəmirəm. Əsas danışmaq istədiyim dövr bu yeniyetmə dövrüdür. Mən bunu xarakterizə eləyərdim hardasa 14, 13, 14 və 19 yaşa kimi. Necə ki, hamı deyir 18, даже 19-20 yaşa kimi mən hardasa bu teenager dövrünü nəzərə ala bilərəm. Yəni mənim hal-hazırda ətrafımda 20 yaşlı, 21 yaşlı və 19 yaşlı insanlar var, hansılar ki, mən o vaxtı, o yaşda elə deyildim. Onlar daha ağıllıdırlar, daha üstündülər. Bu hamısı generation-dan asılıdır. Hər bizdən sonrakı gələn generation bizdən qat-qat daha yaxşı inkişaf eləyir və bu çox da normaldır. Buna görə özümüzü necəsə pis olmaq, özümüzü günahlandırmağa ehtiyac yoxdur. Amma mən yenə də həmin insanlarda həmin o teenager düşüncə tərzində görürəm və bu normaldır. Mən özüm hardasa 13, 14, 15 yaşlarım, mənim bu 3 yaş kateqoriyanı nəzərdə tuta bilərəm ki, mənim ilk dəfə həyatı həqiqətən qavramağa başladığım dövr oldu. Birincisi insanlarda bilmirəm, həmin dövrdə romantik hisslər yaranmağa başlayır qarşı cinsə qarşı. Yəni sən artıq oğlanlar sənin üçün hansısa random varlıqlar yox, artıq fərqli bir insan növü kimi gəlir və sən onlardan hardasa utanırsan, hardasa narahat olursan və onlarda da həmin keçid dövrüdür. Sənin məsəl üçün sinif yoldaşların və yaxud qardaşın, nə bilim, əmin uşağı, xalan oğlu, onlarda da həmin dövrdür. Onlar da başa düşmürlər nə baş verir və onlar da özlərini qəribə aparırlar səndən. Çünki onlar da bilmirlər ki, səndən özünü necə aparsınlar. Çünki onlara bunu öyrədən yoxdur. Bizdə ölkədə cinsi tərbiyə, yəni ki, bax o xanımdır, o qızdır, sən ondan belə davranmalısan, ya da ki, ona belə söz demək olmaz, belə-belə şeylər eləmək olmaz. Bunları başa salan yoxdur. Və oğlanlar özlərini eşək kimi aparırlar çox vaxtı qızlara qarşı. Adi misal üçün çox oğlanlar öz hisslərini qıza qarşı bildirmək istəyəndə və bildirə bilməyəndə onlar onu necəsə incitməyə başlayırlar. Və biz yenə də bayaqdan başladığımız yerə qayıtdıq və mən qalmışdım oğlanlar haqqında danışmağımda. Yəni deyirdim ki, oğlanlar çox vaxtı qızları bəyənəndə, xoşları gələndə onların necəsə ya fiziki, ya belə mənəvi
toxunmağa çalışırlar. Onları necəsə incitməyə çalışırlar. Nə bilim, çox oğlan bilirəm, məsəl üçün qızın saçını darta bilər ya da nə bilim, belə bir absurd hərəkətlər edirlər və onlar həqiqətən bunu niyə etdiklərini başa düşmürlər. Çünki bunu onlara başa salan yoxdur ki, eləmə belə, olmaz. Yəni bunu etmək düzgün deyil. Əgər sənin kiməsə qarşı hisslərin varsa, onu sadəcə bildirə bilərsən. Yəni kimisə saçını yolmaqla ya da nə bilim kiməsə pis sözlər deməklə sən heç kimə yaxşılıq etməyəcəksən. Qızlarda da həm xanımlara, yəni qızlara qarşı, öz həmcinslərinə qarşı qəribə bir situasiya yaranır. Həm də ki, qarşı cinsə qarşı. Çünki istər-istəməz oğlanların fiqurası və yaxud fiziki böyüməsi biraz fərqlidir. Onlar prosta uzanırlar, kişiləşirlər belə deyim, testosteronları qalxır. Amma xanımlarda, yəni qızlarda bu tamamilə sənin normal bildiyin bədən quruluşu tamamilə başqa bir bədən quruluşuna çevrilməyə başlayır və bu səni qorxudur. Məndə şəxsən hələ də elə bir travma var öz bədənimlə bağlı. Mən həmişə bu normal belə də, yəni necə deyim, adi uşaq görüntümə o qədər öyrəşmişdim ki, mən o qadınsallaşmağa başlayanda, mənim sinəm artıq böyüməyə başlayanda, bədənim daha belə qadın formasını almağa başladı. Mən panikaya düşürdüm ki, buna mən niyə dəyişirəm və İnanın ki, məndə hələ də kiçik o şey qalır. Mənə bunu belə şey eləyən olmamışdı ki, tipa it's okay, bu normaldır, belə olmalıdır. Və sən məktəbdə başqa qızlarla özünü müqayisə edirsən, görürsən ki, например, ya onlarda bu gec baş verir, ya əksinə tez baş verir. Sən özünü qəribə hiss edirsən və bu çox qəribə bir şeydir. Bu hamısı mənim xüsusilə bu böyüməyin fiziki yönü haqqında danışdıqlarımdır. Yəni bu fiziki şeydir, amma mən əsas bunun haqqında danışmaq istəmirəm. Əsas danışmaq istədiyim bu bizim zehni fikirlərimizdir. Mən bir də deyirəm, mən hansısa psixoloq deyiləm, mən hansısa şey deyiləm. Mən sadəcə öz təcrübəmi danışıram ki, bu məndə necə olub və mümkündür sizdə necə olacaq və yaxud necə olub, bəlkə sizdə də eyni mənim kimi bir təcrübədir, bilmirəm. Mən 14-15 yaşlarımda ilk dəfə təbiətdən həzz almağa başladım. Yəni mən yadımdadır ki, mənim hətta həmin o an, harda ki mən prosta səmaya baxıb başa düşdüm ki, blin, bu səmadır. Tipa, wow, necə qəşəngdir, necə də maraqlıdır. Gör, nə maraqlıdır. Tipa, buludlar necə qəşəngdirlər. Yəni belə bir qəribə bir moment olmuşdu beynimdə, belə o şey Spider-Man-də necədir, tipa vacib məqamda həyatını həll eləyən. Məndə elə bir an olmuşdu və bu avtobusda mən məktəbə gedəndə naushnikdə nə bilim hansısa Green Day-ə ya nə bilim Fall Out Boy-a qulaq asan momentdə olmuşdu. Mən belə oturmuşdum və baxıram, çox qəşəng səma var idi. Elə bil ki, səhər tezdən bu günəşin çıxdığı an, harda ki belə rozovый olur hər şey. Mən belə baxdım, deyirəm, "Vau, necə gözəldir, necə qəşəngdir." Mən belə həzz aldım ondan. Və mən bu vaxta kimi belə bir hisslər yaşamamışdım və ondan sonra mən notice etməyə başladım. Elə bil ki, bu yaş dövrünü mən elə onunla xarakterizə eləyə bilərəm ki, sən nəyisə görməyə başlayırsan, nəyisə notice bilmirəm necə deyim. Elə bil ki, belə görürsən və mən bunu gördüm. Elə bil ki, hər şeyi sezməyə başlayırsan, həyatı sezməyə başlayırsan. Çox qəribə bir keçid dövrüdür və sənin hisslərin həddən artıq belə çoxdur. Sən bilmirsən nəyə bunu xərcləyəsən. Bu hisslər çox fərqlidir və bunu normal hiss etmək çox olmur. Yəni bu qəribə bir şeydir və sən bilmirsən sən nə istəyirsən. Sənin vроде бы rəsm çəkmək xoşuna gəlir ya da nə bilim, məsəl üçün fizika xoşuna gəlir. Fərqli-fərqli şeylər xoşuna gəlir, amma sən özünü tapa bilmirsən, özünü axtarırsan, öz axtarışındasan. Bu çox maraqlı bir dövrdür və bu dövrü istəmirəm ki, siz necəsə şey eləyəsiniz, itirəsiniz. Heç vaxtı 12 yaşdan ev almağa, pul yığmağın dərdini çəkməməlisiniz. Yəni mənə görə hal-hazırda əlbəttə ki, ekonomik dövr o qədər pisdir ki, sən bilmirsən ki, nə edəsən ki, özünü bir ağ günə çıxardasan. Bu çox çətindir bizimkilərə. Əsas da ki, əgər sənin heç bir dəstəyin yoxdursa, sənin heç bir necə deyim, heç kim sənə dəstək olmursa, sən təksənsə və hər şeyin öhdəsindən tək gəlməlisənsə, bu çox çətindir. Bu normaldır, bu çətin olması.
hər zaman çətin olur. Yəni əgər sizin valideynləriniz daha imkanlıdırlarsa, daha sizə çox vaxt, daha çox güc və sərmayə ayıra bilirlərsə, mən sizin üçün həqiqətən çox xoşbəxtəm ki, siz biraz heç olmasa o valideyn təkanı ilə davam edirsiniz. Yəni sizdə hər şey daha tez və daha rahat alınacaq və mən bunun üçün həqiqətən şadam ki, sizdə belə alınır. Əgər belə alınmırsa, bu problem deyil. Yəni çətin olacaq, amma əgər özünü toparlasan, özün bilsən ki, harda başlayım, nə edim, səndə hər şey alınacaq, inan. Bu 15 yaşa qədər dövr belə olur. Sonra isə mən deyərdim ki, bu 16-17 yaş tamamilə ayrı bir dünyadır. Çünki sən universitetə hazırlaşırsan və universitetə hazırlaşdığın dövr mənim üçün şəxsən bu həyatımın ən pis illəri idi. Mənim videom, hansı ki, hələ də deyəsən kanalımda ən çox izlənmə yığan videodur, harda ki, mən öz qəbul imtahanım haqqında danışıram və bu doğrudan da çox çətin bir dövr idi. Sırf mənim illərimdə, mənim yaşlarımda, 2016-17-ci illərdə. Çünki bu qəbul imtahanı ilə bağlı insanların xüsusi bir anormal obsessiyası var idi. Bu həm bizim valideynlərə aiddir, həm də ki, mənim yaşıdlarıma aiddir. Bizim üçün TQDK imtahanı həm də mənim yaşadığım şəhərdə, mənim sinifimdə bu bilirsiniz necə vacib bir şeydir. Elə bil ki, sən bunu etməsən, sən ölürsən. Və bir şey sizə deyim ki, həqiqətən də bu an həyatınızda həlledici anlardan biridir. Çünki sənin o imtahanı yazmağından, sənin hansı universitetə düşməyindən, hansı ixtisasla məşğul olmağından və oradakı ətrafındakı insanlardan sənin gələcəyin asılıdır. Çünki necə yəni asılıdır? Sənin oradakı etdiyin tanışlıqlar səni gələcəyə aparır. Sən əgər misal üçün mənim kimi Dillər Universitetinə düşmüsənsə, sən oradakı insanlarla, o dövr, o insanlarla, o universitetin verdiyi şəraitlə inkişaf eləyirsən. Amma sən əgər adaya düşsən, adada oxusan, onun sənə verdiyi şəraitlə, onun sənə verdiyi təkanlarla işləyəcəksən. Əlbəttə ki, adada oxusan, sənin daha çox gələcəyə, daha çox özünü inkişafa imkanın var. Və sən öz üstündə daha çox işləyə və daha yaxşı, daha düzgün, daha əlində bir imkan olan, bir necə deyim, vlast olan insanlarla tanışlığın daha çox olacaq. Bu yəni faktdır. Təəssüf ki, belədir. Yəni sən orada etdiyin tanışlıqlar tamamilə səni başqa bir yerə gətirib çıxaracaq, başqa bir insanlarla tanışlığa gətirib çıxaracaq. Mənim universitetim və mənim qrupum, düzün desəm mən öz qrupumdan çox razıyam. Mənim qrupum çox mehriban, çox səmimi qrup idi. Bəzən hansısa bir problemlər olsa belə, biz yenə də hardasa bir qrup idi. Yəni biz bir qruplaşma idik, hansının ki, doğrudan da öz arzuları var, öz istəkləri var. Çox çətin bir ərəfə idi mənim üçün. Amma mən bunun üstəsindən gəldim məncə. Və 19 yaşıma kimi mən normal belə adi bir şey yaşayırdım. Belə rutinli bir həyat yaşayırdım. Mən universitetə gedirdim, universitetdə dərslərimi oxuyurdum, qayıdırdım belə-belə. Amma İndi sizə həmin o ikinci, bilmirəm artıq neçənci keçid dövrü haqqında danışmaq istəyirəm. Bu 19 və 21 yaşlar belə. Bu 3 il məndə tamamilə qəribə bir illər idi və hansılar üçün ki, mən həddən artıq çox darıxıram. Bu həmin illər idi, harda ki, mən özümü qavradım. Öz şəxsiyyətimi qavradım ki, mən necə bir insanam, mən nə istəyirəm bu həyatdan, nə ilə məşğul olmaq istəyirəm. Mən artıq özümü buna hazır hiss etdim. Mən başa düşdüm ki, mən yaponşünas olmaq istəmirəm. Mən yapon dilimlə, biliyimlə hələ də çox xoşbəxtəm və mənim tələbələrim olur. Mən onlara yapon dilini öyrədirəm. Bu mənim üçün ekstra qazanc və ekstra bir skilldir. Çünki mən hara CV verəndə hamı mənim yapon dilimi soruşur ki, sən yapon dilini hardan bilirsən? Və mən də deyirəm universitetdən bilirəm. Yəni ki, belə onlar üçün bu mənim bir kadr kimi onların gözündə mən qalxıram. Bu mənə böyük bir plusdur. Bu çox xoş bir şeydir. Mən yapon dili biliyimlə hələ də fəxr eləyirəm və çox şadam ki, mən yapon dilini bilirəm və mən o universitetdə orada oxumuşam, həmin ixtisası oxumuşam. O mənə ciddən xoşdur. Amma mən öz yönümün hansı olduğunu uşaqlıqdan bəri YouTube izləyicisi olaraq bu 13 yaşımdan elə indiyə qədər davam edir. Mən YouTube-un böyük həvəskarı olduğuma görə mən öz YouTube
videolar çəkmək, videoları montaj etmək, ümumiyyətcə çəkiliş etməyi mən həmişə sevmişəm və mən başa düşdüm ki, mən bunun üzərindən davam etmək istəyirəm. Və 19-cu ildən 21 yaşıma kimi belə mən sırf bununla məşğul idim və mənim YouTube-umun artması, izləyicilərimin yığılması, çoxalması elə bu illərə təsadüf eləyir. Mən hər gün demək olar video paylaşırdım. Çox tez-tez videolar paylaşırdım və mən çox sevirdim videolar çəkməyi, videoları montaj eləməyi. Çox çətin idi. Mənim telefonumun yaddaşı az idi, amma mən yenə də onları çəkirdim, onları həvəslə montaj eləyirdim, onların üzərində işləyirdim, Instagram səhifəmi idarə eləyirdim və mənə həqiqətən də hər dəfə o izləyici artımı, o mənim etdiyim şeylər, mənim düşüncə tərzim, mənim hansısa bir təcrübəmin kimdəsə öz əksini tapmağı məni xoşbəxt edirdi və mən başa düşdüm ki, mən bunun üzərindən getmək istəyirəm. Mən bloger olmaq istəyirəm, mən influencer olmaq istəyirəm və mən marketinqdə inkişaf etmək istəyirəm, çünki mən marketinqi sevirəm və özüm yolumu bunda tapdım və 21 yaşımdan 24 yaşıma kimi mən özümü axtarırdım, özümü bu yöndə inkişaf etdirirdim və gəlib çıxdım bura, hal-hazırdakı dövrə və o vaxtı mənim beynimin qarışıq, amma bir xüsusi bir məqsədimin olub o məqsədə doğru getdiyim bir dövr oldu. Mənim beynim o zaman elə işləyirdi ki, mən video çəkməliyəm, mən videoları montaj etməliyəm, mən onları paylaşmalıyam, mən öz işimi görməliyəm. Mən öz mağazamı inkişaf etdirməliyəm, hansını yaratmaq fikri məndə çoxdan var idi. Hansını ki, mən istəyirdim ki, vintaj geyimlərlə insanları tanış eləyim, onlar mass marketə, fast fashion-a öyrəşməsinlər. Yəni mən şəxsən indi geyim tərzim heç bir subkulturaya, heç bir şeyə aidiyyatı yoxdur. Mənim geyim tərzim sadəcə mənim geyim tərzimdir, hansı ki, məni xüsusi eləyir, məni xarakterizə eləyir və mən heç bir trendlərə, heç bir şeylərə uyğun hərəkət etmirəm və bu məni düzün desəm mən eləyir. Və əgər siz də belə olmaq istəyirsinizsə, mən indi fikir verirəm ki, insanların çoxusu bu qızlara da aiddir, oğlanlara da aiddir. Hamısı bir-birinə çox bənzəyir. Çünki fast fashion, çünki moda, çünki Bella Hadid, nə bilim Kylie Jenner, bunlar və sair digər influencerlər, onlar bizə xüsusi bir yəni bu belədir, mən bunu geyinirəm, demək siz də bunu geyinməlisiniz kimi bir mesaj ötürürlər. Bu heç düzgün deyil. İnanın ki, bununla siz xoşbəxt olmayacaqsınız. Bəlkə olacaqsınız tam 3-4 günlük, sonra vəsə. Bəlkə siz onlarda hansısa bir saçtanya, hansı geyimlərin bir-birinə uyğunlaşdırılmağını falan bəyənəcəksiniz, özünüzə götürəcəksiniz, amma bu sizi siz etməyəcək. Ona görə öz üzərinizdə inkişaf etməyə, öz tərzini axtarmağa, öz mənliyinizi axtarmağa vaxt xərcləməlisiniz və bu vaxt doğrudan da gedir, xərclənir. Sən özünü axtarırsan və özünü tapırsan. Bu isə elə mənim şəxsən indiki yaş dövrümə aiddir. Bu 25 yaşdır. Deyilənə görə 25 yaşda insanın beyni tam formalaşır. Yəni formalaşır və sonradan dəyişmir kimi bir şey var. Bilmirəm, mən bunu yenə də demək istəyirəm. Mən dəqiq bunu deyə bilmərəm, amma bunun haqqında bir fikir var. Əgər varsa mən onu burada hardasa qeyd eləyəcəm ki, əgər sənin beynin inkişaf edirsə, 25 yaşında sən öz şəxsiyyətinin, mənliyinin, fikir formasının sonuna gəlib çatırsan və bu mən şəxsən bunu doğrudan da qavradım və hiss etdim. Necə mən 25 yaşımda dəyişdim. Bu çox qəribə bir hissdir. Ümid edirəm hamınız böyüyəcəksiniz, 25 yaşına çatacaqsınız və 25 yaşında həmin o anı qavrayacaqsınız ki, tipa, vəsə, mən tipa vəsə, mən buyam kimi hissini yaşayacaqsınız. Hamınıza bu hissi yaşamağı ürəkdən arzu eləyirəm. Mən onu nə zaman qavradım? Nə zaman ki, mən problemləri, həyatımda baş verən hadisələri tamamilə fərqli cür qarşılamağa başladım. Mən əvvəl çox ürəyimə hər şeyi salan, hər şeydən narahat olan, overthinker, biraz overthinkingim hələ də qalır, amma mən onu demək olar ki, 90% azalıb da, yəni overthinkliyim, nə bilim, bu, başqa problemlərim, bunların hamısının get-gedə minimallaşmağa doğru getdiyini hiss etdiyim vaxtdır və idealizasiya etmə anının getdiyi andır. Nə vaxt ki, mən nəyisə ideallaşdırırdım ki, mən belə olmalıdır. Tipa, bu belə deyilsə, vəsə, bu vacib, bu lazım deyil. Belə fikir səni heç vaxt bir şeyə gətirib çıxarmayacaq. Ya səndə nəsə olacaq, ya da səndə heç nə olmayacaq.
heç bir orta bir şey mövcud deyil də insan üçün və bu çox çətin bir şeydir. Yəni necə deyim, bunu yaşamaq çox çətindir. Bununla yaşamaq çətindir. Sən bütün beynini, hisslərini, ruhunu yorursan buna. Buna ehtiyac yoxdur. Çünki sən nə qədər çox özünü yorursan və o qədər çox yorulursan. Bir şey deyim ki, mənim köhnə iş yerimdə mən həm zehni, həm fiziki o qədər yorulmuşdum ki, mən hələ də yeni iş yerimə keçməyimdən artıq 3 ay keçməsinə baxmayaraq, mən hələ də o zehni yorğunluğu hiss eləyirəm. Baxmayaraq ki, burada mən oradakı kimi deyil. Burada hər şey fərqlidir, insanlar fərqlidir, düşüncə tərzləri fərqlidir. Mən heç yeri pisləmirəm. Mən prosta yəni aradakı fərqləri deyirəm. Orada iş yükü çox idi həddən artıq. Burada da iş yükü var, amma burada tamam başqa cür yanaşma var işə. Tamam fərqli cür düşüncə tərzi var və belə fərqli bir connection var işçilər arasında. Oradakı connection tamam fərqli idi. Buradakı isə tamam fərqlidir, hansı ki məni biraz zehni olaraq sakitləşdirdi. Buna baxmayaraq mən hələ də yorğunam. Mən hələ də zehni yorğunam, çünki mən veçlə ideallaşdırmağa çalışırdım, işimi belə bomba görməklə, belə elə səndən yoxdur heç yerdə, onu da elə, bunu da elə, bunu da elə, bunu hamısını mən özümə yükləyirdim, çünki mən bunu eləmək istirdim, ideal eləmək istirdim. Və bu məni heç nəyə, sadəcə bir mental breakdown-a, nə bilim, deyirlər, bu tükənmə sindromuna gətirib çıxartdı. Hansına görə ki, mən öz YouTube kanalımda heç nə etmirdim, öz Instagram akkauntumda demək olar əvvəlki kimi aktiv olmurdum. Çünki mən bütün kreativimi o işə yönəldirdim ki, o işdə ideal olum, işdə ideal olum və mən özümü məhv edirdim və mən indi başa düşürəm ki, bunu etmək heç düzgün deyildi. Ona görə mən YouTube-a geri qayıtdım və mən YouTube-u aparmaq istəyirəm. Mən həqiqətən də YouTube-umdan əl çəkmək istəmirəm. Mən istəyirəm ki, müəyyən bir vaxt keçsin, mən özümü inkişaf etdirim, artıq öz qrafikimi, öz günlərimi elə bölüşdürüm ki, mən hətta ayda 4 dənə YouTube video, 5 dənə alınsa YouTube video paylaşa bilim. İndi yəqin ki, mən ayda 2 dənə video paylaşa biləcəm maksimum. Çünki mən indi hələ o yerə ona təzədən qayıdıram və mən həm Instagram, həm mağazamla məşğul olmağa başlayacağam daha professional şəkildə. Fikrim dağıldı çünki mənə zəng gəldi. Çünki iş yoldaşlarım artıq yığılırlar və bu 1 saat necə tez keçdisə mən özüm hiss eləmədim. 25 yaşın ən möhtəşəm hisslərindən biri şəxsən mənə görə odur ki, sən belə zehni, ruhsal bir sakitliyə gəlib çıxırsan. Sən artıq özündən barışırsan, sən özünü necə var elə qəbul eləyirsən ki, mən güzgüdə görəndə, burada görəndə ki, bu mənəm, bu güldür. Yəni ki, bu artıq başqa bir adam deyil. Bunun üzərində işləmək lazım deyil dayanmadan. Bunun üzərində bəlkə də hardasa işləmək olar, sadəcə öz fiziki və zehni sağlamlığın üçün. Amma yəni özümü öldürmək lazım deyil də ki, nəyimsə mənim əksidir, nəyimsə mənim əksi deyil, bu normal deyil mənə görə şəxsən. Ümid edirəm ki, öz fikirlərimi harda sizə çatdıra bildim və yavaş-yavaş artıq gedim öz iş yoldaşlarımın yanına. Artıq onlar orada yığışırlar. Bilmirəm, öz hisslərimi sizlə bölüşə bildim. Əslində bunun haqqında çoxdan da bölüşmək istəyirdim. Çünki bu mənim doğrudan da içdən olan hisslərim idi ki, yəni yes, belədir. Mən beləyəm. Artıq mən dəyişmişəm. Mən bununla kimlə bölüşəcəyimi bilmirəm. Mən ruhsal başqa cürəm. Mən daha başqa şeylərlə maraqlanıram. Daha başqa şeylər məni cəlb eləyir. Mən artıq baxmayaraq ki, nə qədər vaxt keçib xüsusi bir vərdişlərim var. O vərdişlər məndə hələ də var və o vərdiş demək məni kəsb eləyir, mən olmağa gətirir. Bu ideal bir hissdir. Bu çox möhtəşəm bir hissdir. Çox yaxşı bir şeydir və hər birinizə bu anı, bu özünüzü qavramağı, bu özünüzdə o adi sizin səs tonunuzda belə o sakitliyi tapmağı hər kəsə belə ürəkdən arzu edirəm. Və mən bilirəm ki, siz buna gəlib çıxacaqsınız və mənim indi danışdığım şeylər bəlkə sizin üçün qəribə gələ bilər, amma siz bununla gəlib çıxacaqsınız və bunu hiss edəcəksiniz. Hətta bütün video ərzində külək dəhşətli çox əsirdi. İndi külək dayanıb, çox qəribə bir simvolik alındı. Mən gəlib həmin ana çatanda daha belə sakitləşdi. Harda ki mən öz sakitliyim haqqında danışıram. İndi isə mən ümid edirəm bu video sizə maraqlı oldu. Spontan, amma çox vacib və çox
faydalı bir videodur. Çoxlu ümid eləyirəm. Sizin bu video xoşunuza gəldi. Əgər elədirsə, like qoymağı unutmayın. Sizin likelarınız, izləmələriniz, bu videonu bölüşməkləriniz, təqləriniz Instagramdakı mən gülün videosuna baxıram, belə şeylər məni daha çox video çəkməyə, daha çox sizin üçün kontent yaratmağa həvəsləndirir. Mən sizinlə artıq sağollaşıram. Sağ olun.